Azərbaycanda koronavirusun ilk rəsmi halı 28 fevralda qeydə alınıb. Rəsmi Bakının məlumatına əsasən, martın 21-nə kimi Azərbaycanda koronavirusdan 11 nəfər sağalıb, 1 nəfər isə ölüb. Hazırda 54 nəfər aktiv koronavirus xəstəsi xüsusi rejimli müəssisələrdə həkim nəzarəti altındadır. Virusun Azərbaycan ərazisində geniş yayılmasının qarşısının alınması məqsədi ilə ölkə ərazisində bir sıra qaydalar tətbiq olunub. Kütləvi tədbirlər ləğv edilib, insanların sıx toplaşdığı sosial-mədəni obyektlərin fəaliyyəti müvəqqəti dayandırılıb, restoran və kafelərin iş rejimi qısaldılıb. Ərzaq mağazaları və apteklər istisna olmaqla, ölkə ərazisində iri ticaret mərkəzlərinin və molların fəaliyyəti 23 mart tarixindən bir ay müddətinə dayandırılıb. Bakının iri ticaret mərkəzləri olan Sədərəy və Binə bazarlarına bu qaydanın aid olmamağı satıcıların narazılığı ilə qarşılanıb. Ticaret mərkəzinin rəhbərliyi icarə haqlarını ləğv etsə də, satıcılar virusa görə alıcı azlığından və bazarın dezinfeksiya olmamasından şikayətçidirlər. Zərər vurdu deyəndə xanım bazara bir nəfər olsun gəlmir. Tək-tük adamlar gəlir, iş yoxdur. Yəni böhrandır. Bazar bağlansa heç nə. Yəni bazar elə bağlanmış kimi bir şeydir. İş yoxdur bu dəqiqə. Yəni özünüz də görürsüz, bazarda bir nəfər adam yoxdur. Bu bazar dezinfeksiya olunmur. Belə neçə gündür gəlirik, gedirik, bazarda sifdə yoxdur. Bu boyda maldır. Müşkür mal da var, hər bir şey də var. Bazara insan gəlmir. Bazar ən azından dezinfeksiya olunmalıdır. Yollar bağlıdı. Heç kim gəlmir bazara. Ben bu dəqiqə çox pis vəziyyətdəyik. Yəni deyirlər axşamdan axşama dezinfeksiya olunur. Yəni biz dezinfeksiya görməmişik. Virusla bağlı olaraq yəni problemləri gördüyünüz kimi yaşayırıq. Alıcı qüvvəsi yoxdur. Demək olar ki, noldur. Qalmışıq belə. Virusdan sonra da bilmirik necə olacaq. İnşallah ki, hər şey yaxşı olar. Prezident İlham Əliyevin qərarına əsasən, koronavirus pandemiyasının Azərbaycan iqtisadiyyatına mənfi təsirin azaldılması ilə bağlı tədbirlərin maliyyələşdirilməsi üçün dövlət büdcəsindən 1 milyard manat ayrılıb. İndi hamını düşündürən bir sual var. O məbləğ sadə vətəndaşlara aid ediləcəkmi? İqtisadçı ekspert Toğrul Vəliyev deyir ki, ayrılmış 1 milyard manat koronavirus nəticəsində yaranmış problemlərin həllinə yönəlib. Hələ dəqiq bir plan irəli sürülməyib, amma İqtisadiyyat Nazim Muavininin sözlərinə görə və digər vəzifəli şəxslərin sözlərinə görə ora həm vergi güzəşləri daxil olacaq, həm müxtəlif kompensasiyalar, həm işçilərə görə işçiləri ixtisara salmasın deyə və həmçinin də kirayə məsələlərinə görə də, icarə məsələlərinə görə deyilənə görə olmalıdır. Amma indiki halda 4 işçi qrupu var və yalnız bir işçi qrupunun icrasını biz eşitmişik o sosial məsələlərlə bağlı, onlar qeyd ediblər ki, işçiləri ixtisar etmək lazım deyil və müvafiq kömək də həyata keçiriləcək. Qalan məsələlərlə bağlı təəssüflər olsun, heç bir şəffaflıq yoxdur. Fondun əsas məqsədi əslində qalsa yalnız birbaşa koronavirusla mübarizədir, yəni virusun nəticəsində yaranmış xəstəliklə mübarizədir və bütün vəsaitlə səhiyyə sisteminə getməlidir. Məsələ ondan ibarətdir ki, təəssüflər olsun ki, bu fond yeni yaranıb, yəni ki, 1-2 günə yaranan bir fonddur. Ümumiyyətlə fondu yaranma məqsədi də bir qədər bəllidir. Çünki bizdə azıcana 10 qurumlar var ki, bununla məşğul. Səhiyyə Nazirliyidir, təbibdir və digərləri də onsuz da bununla məşğul. Və onun yaranması bir qədər mənasızdır. Yəni onsuz da birbaşa vəsaitlə həyata keçir, reallaşdırıcıdır. İndiki halda bu fond vasitəsilə ola bilər ki, onlar həmçinin ictimaiyyətdən də dəstək almaq istəyirlər. Yəni onsuz da dövlət büdcəsindən birbaşa maliyyələşir bu məqsədlər üçün. Amma indi onun birbaşa olaraq ictimaiyyətdən dəstək almazdı. Necə xərclənəcək bilmirik. Biz yalnız bilirik ki, laboratoriyaların təminatına pullar xərclənib ondan. Deyilənə görə hər laboratoriya 5 milyona kimi vəsait alıb dövlət büdcəsindən. Qalan vəsaitlə necə xərclənəcək barədə bizdə heç bir məlumat yoxdur və ümumiyyətlə təəssüf olsun ki, bu sahədə heç bir şəffaflıq yoxdur. Hətta hökumət tərəfindən statistika və digər məsələlərdə də çox böyük şəffaflıq yoxdur. Çox yalnız ümumi məlumatlar verilir. O ümumi məlumatlar da cəmiyyət üçün kifayət deyil. Elan olunub ki, müəyyən kömək həyata keçiriləcək sahibkarın rəsmi qeydiyyatdan keçmiş sahibkarlara hansılar ki, öz fəaliyyətini birbaşa olaraq qanun çərçivəsində həyata keçirirlər. Amma bu kömək necə həyata keçiriləcək və hansı çərçivədə bu barədə heç bir fikir irəli sürülməyib. Prezident İlham Əliyev də virusla bağlı bir sıra tədbirlər görüldüyü barədə danışıb. Artıq Ümumdünya Səhiyyə Təşkilatı pandemiya elan edibdir və bəyan edibdir ki, pandemiyanın mərkəzi Avropa məkanıdır. Bu xəstəlik və bu xəstəliyin geniş yayılması onu göstərir ki, hətta inkişaf etmiş ölkələr bu xəstəliyin qabağını ala bilmirlər.
Bu xəstəliyə qarşı heç bir dərman, vaksina yoxdur və nə vaxt olacaq heç kim bilmir. Həkim uroloq Vasif İsmail isə bildirir ki, bəzi insanlar virusun mövcudluğunu inkar etsələr də, ətrafda virus da ona yoluxan da var. Bu virusdan qorunmaq lazımdır. İndiki tədbirlər ki, izolyasiya tədbirləri görürlər, bunların altında yatan əsas qayə, məqsəd bu virusun yayılma sürətini aşağı salmaqdır. Çünki bu virus çox tez yayılır. Kütləvi xəstələndirir. Düzdür, hər keçdiyi 100 adamdan ancaq 20-sində müəyyən problemlər yaradır. 80-lər heç bundan ümumiyyətlə xəbəri olmur. Amma indi 100 adamdan 20-si deyəndə Bakı şəhərində 3 milyon insan varsa, siz bunun 5-də 1-ini təsəvvür edin. Yəni, gün hava damcı yoluna yayılan heç bir virusun qabağını almaq mümkün deyil. Yəni, dünyanın hər nöqtəsində gəlib çıxacaq. Bundan qorunmağın yeganə yolu müəyyən bir adada izolyasiya olunmaqdır və o adaya heç kəs gəlib getməməlidir. Yəni, bunu təmin eləmədiyi müddətcə bu virusdan qorunmaq mümkün olmayacaq. Mən, məsələn, koronavirus PCR testi olunmuş çox insan görmüşəm. Müsbət çıxanları da görmüşəm, mənfi çıxanları da görmüşəm. Yəni, bunlar sadəcə şayiədir. Bu koronavirus da realdır. Koronavirus testi də realdır və Azərbaycanda da bunlar aparılır. Bu virusla mübarizə aparmaq lazımdır. Ən yaxşı yolları, bu dəqiqə, yəni ən yaxşı mübarizə yolu və bu dəqiqə qoyulmuş tədbirlərə uymaqdır. Digər insanlarla kontakt və görüş sayısını minimala indirməkdir, araya müəyyən məsafələr qoymaqdır. Bu virusun yayılmasını həqiqətən də çox yavaş.